Recording in progress. Deməli uşaqlar, bugün sizlərlə types array-lər haqqında, bloklar, fayllar haqqında bir də ki media dediyim audio video kameranı istifadə etmək, mikrofonu istifadə etmək bunlar haqqında danışacağıq. Ən birinci aşağıdan yuxarı gedirik. Ona görə types array-lərdən başlayaq. Demək, JavaScript-də biz gördüyümüz array-lər, həmişə işlətdiyimiz array-lər bunlar idi. Array yaratmaq istəsəydik, ya belə boş array yaradırıq, ya new array verib, yenə boş array yaradırıq, ya da misal üçün, nə bilim, içində 10 dənə boş element olan bir array yaradırıq, belə bir şey eləyə bilərik. Bir də JavaScript-də var, bəzən bizə lazım olur ki, binary data ilə işləməli oluruq. Binary dediyim, misal üçün, fayllar, nə bilim, audio, video, bu cür datalar tekst kimi şey olunmur ki, ifadə olunmur ki, onları adi array-də saxlayaq ya da nə bilim, vizual olaraq görə bildiyimiz bir şeydə saxlayaq da. Ona görə JavaScript-də binary data ilə işləmək üçün typed array deyə bir şey var. Typed array bunun sadəcə ümumi adıdır. Yəni belə typed array adında constructor yoxdur. New typed array demişsən. JavaScript-də binary data saxlamaq istəyiriksə, array buffer deyilən bir obyektdən istifadə edəcəyik. Keçən dəfə algoritm data structure dərsini keçəndə sizə static array-ləri göstərmişdim. Hansı ki, ölçüsü bir dəfə yaradırsan, sonra nə artırmaq olur, nə azaltmaq olur, konkret ölçüsü olur da. Bu array buffer da onun kimidir. Mən yeni array buffer yaratmaq istəsəm, bunun adını deyək buffer. New array buffer yazıram. Və buna bir dənə ölçü verə bilərəm. Misal üçün 16. Bu bizim yaddaşımızda, daha doğrusu kompüterin yaddaşında 16 baytlıq yer ayırır. Mən səni söndürmək istəyirəm. Yox, mən hazır istəyirəm. Yaxşı işləmir deyəsəm. Adərsəli də reklam elədik. Bəli. Mən də işləmədim, ona görə. Hə, demək, hal-hazırda biz array buffer yaratdıq. Array buffer kompüterin yaddaşında bizə 16 baytdır. Bu, orada yazdığımız say baytların sayıdır. 16 baytlıq yer ayırdı. Buna baxsaq, burada həmin buffer obyektinə, burada ölçüsünü görürük, 16 byte. Byte length yazılıb 16, bir də əlavə propertiləri var. Array buffer-ı birbaşa oxumuruz biz. Misal üçün, buffer 0 desəm, bunu nəyəsə assign eləsəm, belə bir şey mümkün deyil. Array buffer sadəcə, buffer nədir? Buffer yaddaşı deyilir. Yaddaşda yaramış yaddaşa bir referensdir, array buffer. Əgər biz bu array buffer-ı necəsə oxumaq istəyiriksə və ya onu həmin yerə nəsə yazmaq istəyiriksə, onda bayaq danışdığım typed array-lərdən istifadə edəcəyik. Misal üçün, typed array-lər hansılardır? Buraya yazaq, mdn typed arrays. Typed array-lərdən var int 8 array, bu nə deməkdir? 8 bitlik integerlərdən ibarət olan array-dir. Integer, yəni tam ədəd. Bunun içərisində, yəni kəsr hissəli bir ədəd saxlamırsan. Int yazılıbsa, deməli ancaq integer. 8 yazılıbsa, deməli ancaq 8 bitdir. 8 bitlik integerin maksimum aldığı dəyər 208. Burada mənfi müsbət söhbəti var, onu izah edəcəm. Sonra var uint 8 array. Uint nədir? Unsigned integer. Unsigned integerin mənfisi olmur, amma signed integerin mənfisi olur. Int 8 array-ə baxsaz, bunun minimalda qiymət mənfi 128-dir, maksimalda qiymət 127-dir. Elə bil o 256 dənə şeyi 2 yerə bölürsündə, yarısı mənfiyə qalır, yarısı müsbətə. Unsigned integerdə isə mənfi dəyər olmadığına görə maksimalda qiymət 255-dir, minimalda qiymət 0-dir.
Onun kimi 16 bitli integerlərdən ibarət array, 32 bitli integerlərdən ibarət array, bir də ki float array-lər də var. Float da yəni kəsr ədədləri saxlamaq üçündür. İndi mən bu hal-hazırda 16 byte yaddaşımız var. Onun özümüzünü ayırmışıq. Bunu oxumaq və ya bunu yazmaq üçün həmin typed array-i yaratmalıyam. Buraya yazaq ki int nəsə belə yaratdıq. Unsigned int 8 array. Və buna həmin buffer-ı buffer-ın referensini buna ötürürük. Typed array-lər heç bir sözləri yaddaşda yer tutmurlar. Əvəzinə onların arxa planında bir dənə buffer olur həmişə. Əsas yaddaşı o buffer tutur. Bunlar elə bil həmin buffer-a, həmin yaddaşa sadəcə olaraq pəncərə rolunu oynayırlar. Yəni ora baxmaq üçün bir şeydir də. İndi həmin bu array-ə baxsaq, uint 8 array. Deməli 16 dənə byte var idi. Yəni 16 dənə 8 bit. Deməli bu nədir? 8 bitli integerlərdir. Deməli bunun içində 16 dənə 8 bitli integerlər var və hamısı da sıfıra initialize olunub. Default bunlara sıfır verir. İstəsək bunların qiymətini dəyişə bilərik. Misal üçün uint 8 array sıfırıncını verirəm 255. 255 maksimum ala biləcəyi qiymətdir. Bəzən ona baxsa, sağ olsun, bunun sıfırıncısı 255-dir. Qalanları da necə istəsəm dəyişə bilərəm. Bunun kimi o birisi typed array-lərdən də yarada bilərəm. Misal üçün deyək uint 16 array. New uint 16 array. Buna da həmin buffer-ı verirəm. Bunlar ikisi də elə bil həmin buffer-a baxmaq üçün sadəcə pəncərədirlər. Bayaq dediyim kimi. Sadəcə olaraq fərqli cür baxırlar o buffer-a. Orada 16 byte yaddaş var. 16 byte yer var. Biri 8 bitlik şeylər kimi baxır. O birisi 16 bitlik şeylər kimi baxır. Bloklar kimi. Elə bil ki, belə bir şey fikirləşin. Həmin buffer 16 byte-dır. Uint 8 array, onların hərəsinə 8 bit kimi baxır, ona görə içində 16 element olur. Uint 16 yaratsanız bu ikisinə bir dənə kimi baxacaq, yəni 16 bitə. Çünki bunun üstündə 16 sözü var. 32 desəm belə, 64 desəm belə. Aha, buna baxsaq. Buna... Necə? Yox. Bunun cəmi. İki tane hepsini neyle? Birisinden. Yox. İkisi de aynı yere bakar. Yani yaddaşta aynı yere refer edirlər. Prosto biri iki tane bitə bir tane şey kimi bakar. Daha doğrusu iki tane byte'a bir tane şey kimi bakar. Biri her byte'a bir tane şey kimi bakar. Bir element kimi. Burada göstereyim lan. Uint 16 array. Buna baksan. Bunun içində 7 dənə element var. Bax, ikisinin də istifadə elədiyi buffer budur. Bayaq yaratdığım o bufferdir. Prosto bu hər birinə şey kimi baxır. Hər birinə 16 bitlik integerlər kimi baxır. Gəlcə belə bir şey eləsəm, bəlkə də daha maraqlı olar. Print is array. Bax, burada sıfırıncısını eləyirəm 255. Yəni ilk 8 biti 255 elədim. 255 1 1 1 1 1 deməkdir. Məşhur sualımız. Yavaş yavaş gələcəm o sizə inşallah. Aha. Uint 8 array'in byte per element. Uint 8 array'in byte per elementine baksak her elemente 1 byte düşür. Ama 16 array'in byte per elementine baksak burada her elemente 2 byte düşür. Çünkü 16 bitlik integerler saklıyor. 16'ya bir değişimden sen de Aha. herhalde daha büyük olsun. 256'dan böyle olsun. Ha, onu kabul edelim.
Ona belə bir şey alacaq. Bu misal üçün 8 bitdikdə maksimum alacağı qiymət 255-dir. Buna 256 yazsam nə olur? Bu onsuz da 256-16 bitdən aşağıdır. Aşağıdakını 256 yazıb istəklə baxanda eləyəkdən. Yo, yo, ikisi də eyni baxıra müraciət edir. İkisi də eyni yaddaşdır. Sən deyirsən ki, ikincinin sıfırıncısını 256 eləyər. Bunu da birincində konsol log eləyər. Bu sıfır olur, bu bir olur. Birinci 8 bit hamısı 0 qaldı, öbürsü 8 bit hamısı 1 oldu. Bilmem, anlata bildim. Bu burada kim? Bəli. Bəli. Fərqi yox, fərqi yox. Bir dənə onu nəzərə alın ki, yəni burada 16 bit yazmışamsa, bunu assign elədim, ancaq həmin 16 bitin 16 bitdi integer olmalıdır. Oradan sonra çıxa bilməz. Misal üçün, bunu 8 bitdi maksimum alacağı 255, 256 versəm ona, onu qəbul eləməyəcək. Bax, görsən 256 vermişdim, amma hələ də 0 qalıb. 257 versəm, 257 versəm 1 olacaq. Elə bilir, quru gəlir, abıraqda qayıdır başa. Belə. Demək, bunun kimi digər array-lər də hamısını yoxlasaz, hamısı belə, eyni buffer-a prosto fərqli cür baxıldı. İndi həmin bu array buffer-a başqa cür baxmağın bir yolda data view istifadə eləməkdir. View, new data view. Data view deyə bir obyekt var. Həmin data view-ya da bu buffer-ı versək. Bunun üstündə artıq metodlar var. Misal üçün, həm 64 bitdik, həm 32 bitdik, həm 8 bitdik kimi götürə bilərik. Yəni, bayaqki o bütün o type dərəklərin qarşılığıdır. Elə bir şey. İndi, misal üçün, bu view-da view get int 8. Bunu götürsəm, sıfırıncı indeksi olan 8 biti götürsəm, mənə belə bir şey verəcək. Onun olduğu kimi set də eləyə bilərəm, get də eləyə bilərəm. Özür. Demək, array bufferların, belə bir typed array-ləri yaratmaq, üstündə əməliyyatlar aparmaq çox vaxtı lazım olmayacaq. Amma ki, əgər browserdə binary data varsa, biz onu oxumaq istəyiriksə, ola bilər ki, yəni bizə bu cür formatda versin ki, yəqin ki, çox nadir hallarda olar ki, new array buffer yaradıb, ona nasıl şey eləyəsiniz. Bəyəm, indi elədiklərimizi eləyəsiniz. Blobs, files, blob, files, and the reader. İndi gəlin baxaq bloblara. Blobun açılışı binary large object deməkdir. Həmin o bayaq danışdığımız typed array-lər, array buffer-lar və data view-lar bunlar JavaScript-in bir hissəsidir. Yəni ECMAScript standartlarının bir hissəsidir. Lakin blob browserin JavaScript-də verdiyi bir data strukturdur ya data type-dır və blob da həmin o typed array-ləri işlədir. Blob bizə JavaScript-lə bəli. Bu boşdadır. Hə, blob bizə nə vaxt lazım olacaq? Əsasən fayllarla işləyəndə. Fayl tipində input keçmişik də deyəsən, amma istifadə eləməmişik çox.
Demek bahar emdiğinden bulurdu. Examples, examples. Demek blogun da öz konstruktörü var. Biz öz istediğimiz kimi bir tane blog yarada bilərik. Sağ olsun diye, ne bileyim, string blog. New blog deyip bir tane blog objekti yaradıram. Bunun götürdüğü parametreler birincisi array olmalıdır. Bunun birinci parametre array olmalıdır. Array'in de içinde yalnız array buffer olabilir. Her hansı bir type de array olabilir. Data view olabilir veya yine blob özü olabilir. İkinci de options'ı var bunun. Options'ı var bunun. Option'da da misal için həmin bu blobun type'ını demək olar, göstermek olar. Dedik deməli birinci parametre array olmalıdır. İkinci parametre de options objektidir. Gəlin indi buraya yazaq. Bunun type'ına yazaq. Text plain. Buna deyirlər mime type. Explain. Bunun da içinde bir tane string yazın. Misal için hello world. Şimdi bu bloğa baksak görsək bunun içinde ne var? String blog. Demeli blogun sayısı 13'dür. Çünkü burada 13 tane harf var. Her harf bir byte'dır. Type'ı da explain'dir. Type'ın özünüzü verdik. Prototype'ı blog'dur. Ve burada bir şeye fikir verirsiniz ki, bunun özü içinde de bir tane array buffer var. Bu string blob'un array buffer'ını götürsem. Array buffer promise kurtarır. Ona göre misal üçün, blob həmin datanı arxa planda həmin o array buffer'da saxlayır. Array buffer'da bayağı gördüyümüz kimi bunlara da baxmaq istəyirsək, hər hansı bir typed array'ına baxa bilər. Yəni, bunun içində 13 tane byte var. Yenə bayağı necə ki 16 byte'da bir dənə array buffer yaratmışdır. Bu da 13 byte'da bir array buffer'dır. Aha. Demək, blobu indi deyək ki mən özümdən bir blob dedik binary large object. Yəni bu bloba həm də bir fayl kimi baxmaq olar. İçində bu datalar var. Plus bunun type-ı da plain text-dir. Mən bunu istəyirəm ki HTML ilə birləşdirim. Deyək ki, bir dənə A təqin var. A təqinə klik edəndə bunu text fayl kimi yükləsin. Download. Download.txt. Buna bir dənə ID verək. Link. Bu arada A təqiq bilmirəm demişəm yoxsa yox. A təqiqin üstünə download yazanda onun href-nə nə qoymuşsa onu işləyir. Yəni kompüterə. Yəni download link düzəltməyin şeyi bir dənə budur. Təqiqin üstünə bir dənə download yazırsan, onun üstünə klik edəndə nəsə işləyir. Burada hətta fayl adı da vermiyorlar. Misal üçün hello.txt. Bir dənə baxaq bura. Bura hello.txt versəm nəsə işləyir. Hello. Bura ne adı yazmışam sonra yükləyir de. Nəsə yükləyir ama bunun içində başka sayfaya yükləyib neyse. Ha, diye yazmışam ona göre başka sayfaya yükləyib. Yani onun için onun HTML'ine verirsen sınav da onunla da tabi tıklandı onu yükləyib. Bizdə yükləmək o vaxta lazım olur ki, deyək, hansısa file backend'dan gəlir, onu A təqinin üstünə qoyuruq. Onu yükləyirik. İndi gəlin bu blobu bir özündən fayl yaradıram. Faylın içində Hello World yazılıb. Bunda faylın da type text plain. Bunu necə URL-ə çevirmək olar? Deməli, bayaq bu A təqini seçim bir dənə. Document. Deməli, const link bərabər deyil. Document.
Blogu niyə istifadə edirik? İndi göstərdiyim kimi blogu new blog deyib özümüzdən çox fayl yaratmırıq. Amma deyək ki, fayl yükləyirik backend-dən, fetch and request atmışıq, backend-dən fayl gəlir. Onda ola bilsin ki, onun type blog gəlir. Sonra istifadə edəndə həmişə bu blogu istifadə edirik də. Onda istifadə olmamış şeydir. Hə, deməli, linki select elədim. Blogu hər hansı bir URL-ə çevirməyin növü. Salam. URL obyekti yadınızda URL obyektini istifadə eləmişdik. Search parametrisi götürəndə, URL-dən search parametrisi götürəndə. URL obyektinin üzərində create object URL deyə bir metod var. Create object URL parametr olaraq blob götürür. Blob götürür. Həmin bu blobu buna ötürsəm, fikir verin, belə bir URL yaradır. Bu URL nədir? Temporary bir URL-dir, hansı ki, ancaq bu tabda available olur bu URL. Bunu, misal üçün, imenlə bu URL həmin yaddaşdakı bu bloba özündə referens saxlayır. Elbəttə ki, bu blobun URL-dir, linkdir, temporary linkdir. Link də belədir, başlığında blog yazılır. Bizim bu lokal hostumuzun şeyi, IP-siz adı. Dalınca da bir dənə unique ID var, belə uzun uzadı bir şeydir. İndi həmin bu URL-ı, mən bu A təqimiz var idi. Bu A təqimizin href-nə versəm, bizim linkin href-nə bu URL-ı versək, bunu inspect element eləyim. Bax, həmin blogu götürdüm, bunu URL-ə çevirdim və həmin şeyin linkinə verdim. Onun linki belədir. İndi mən bunu download eləsəm, download eləsəm nə işləyəcək? Hello.txt-i işləyəcək də, çünki download atırıbına Hello.txt-i eləmişəm. Hello.txt-in kontentindən alacaq. Bu blogun kontentindən ədisi o. Çünki bu URL-ı blogdan yaratmış. Buna Hello.txt-i bassam, yüklədi bu Hello.txt-ini. Bunu da açsaq, içində Hello World var. Demək belə. Belə bir şeyi eləmək məndə bir dəfə şey üçün lazım olmuşdu. Excel düzətmək üçün bəzi yerlərdə görürsünüz, table-ın datası var. Onu şey eləməlisən. Yəni, Excel kimi export eləməlisən. Grafda, kanvasında Excel kimi export eləməlisən. Orada belə bir şey eləməyə ehtiyac olmuşdu, misal üçün. Blob yaradırsan, blobun kontentini table-ın içindəki bütün datalarla doldurursan, sonra onun type-ına, həmin Excel-in type-ını versən, yadında deyil necə idi. Sonra da elə həmin A təqinin klikinə onu qoydun, onu Excel kimi yükləyib. Bura yazsaq JavaScript, convert, data, Excel, Excel, blob. Məsələn, demək belə, blob dediyimiz kimi binary objectdir. Bunu indi biz URL-ə çevirmək üçün, bunu download eləmək üçün istifadə elədik bu URL create object. URL create object URL-dən. Bunu blobu text kimi represent eləməyin başqa bir yolu da FileReader deyə bir obyektdən istifadə eləməkdir. FileReader. Qrupa video atmışdım, Base 64-dən bağlı. Ona baxan oldu. YouTube-un belə var. Orada deyir ki, YouTube-un ID-si Base 64. Base 64 nədir? Elə hesab edin ki, 64-lük say sistemidir.
İçində nələr var? Böyük hərflər, kiçik hərflər, bütün rəqəmlər, bir də ki, iki dənə də simvol, 64 dənə simvol olur. İndi biz istənilən bir bloğu çevirə bilərik Base 64 formatına. Onu səhifədə o cür də göstərə bilərik. Misal üçün, deməli, Base 64, bunu, həmin bu bloğu Base 64 formatına çevirmək üçün mən istifadə edəcəm File Reader'dan. Const Reader, beraber de New File Reader. Reader'ı read as data URL eləsəm. Həmin blogu buna versəm. Bu mənə həmin blogu Base64 decode edib verəcək. Amma bunu həmin dəqiq eləmir, çünki blog binary datadır. Ola bilər bu hansısa fail idi və bunun kontenti çox uzundur. 5 MB, 10 MB, 500 MB yetirdir. Bu həmin dəqiqə çevirmir ona görə. Ona görə reader'ın üzərində add event listener eləyib load event'ə qulaq asmaq lazım. Yəni çevirib qutaranda load event'ində bizə deyəcək. Console log reader result. Error çıxsa da hansısa error eventdən qulaq asmaq olar. Reader error-dan da onun error-unu götürmək olar. Demək, bu blogu çevirdik data URL-nə, yəni Base64 decode elədik. Bunun Base64 decode olunmuş versiyası belədir. Belə. Base64 decode olunmuş hissəsi buradır. Həmin faylı Base64 decode eləyib. Bundan əvvəli də buna data URL deyirlər. Ad data URL ad buradan gəlir. Prosta bunun əvvəlinə həmin Base64-ün type-ını zad da verirsən ki, browser başa düşsün bu nə type-dadır bu fayl. İndi həmin bu reader-in result-unu yenə linkə verə bilərəm. Link linkin href-i bərabərdir reader-in result-una. Misal üçün, bunun linki alacaqda oldu, həmin o Base64 decode olmuş string. Download eləsəm, yenə həmin şey olacaq. Download eləsəm, yenə həmin şey olacaq. Və ümumiyyətlə, download eləməsək necə olacaq? Download eləməsək, heç nə olur. Bunun təzə tabda açmaq olar. Target. Blank. Həmin fayl açmaq idi. Nəsə, fayl açmağını gözləyirdim, açmadım. Belə. Blogdan belə. Çox vaxtı faylı download eləmək istəyəndə faylı download eləmək istəyəndə elə vaxtı lazım olur ki, heç A təqi görməməlidir, link görməməlidir. Nəsə eləyəndə fayl özü işlənir birbaşa. Yəqin görmüşsünüz, haradan sənsə fayl işləyəndə səhifə açılır, səhifə açılandan sonra fayl özü işlənir. Onu da necə eləyirlər? Ümumiyyətlə, HTML-in içində A təqi zadı qoymurlar onu işləmək üçün. Salam. A təqiz adı qoymurlar HTML-də onu işləmək üçün. Sadəcə document create element eləyirlər. A təqi yaradırlar. Sonra A linkin download attributunu eləyirlər nəsə. Misal üçün hello.txt. Sonra download eləmək üçün linki klik eləyirlər. Sonra download eləmək üçün linki klik edirlər, öz-özünə avtomatik yükləyir. Yəni, bura baxsaq, səhifəni yerləsəm, avtomatik yüklər. Link yaratdım, linki klik elədim. Heç bunu download append eləməyə ehtiyac yoxdur. Linki yaratdım, downloadı varsa, ona klik elədim, fayl yükləyəm. Girək bu fayllarının hamısını silək. Yenə də təyirəm, o 16'lıq nəyə çevirməli? Onu sadəcə o yaddaşda şeydir. Yaddaşda onu necə göstərdiyi?
onları ona görə göstərdim ki, yəni blobda həmin datanın blob binary datasında fayllar, şəkillər, audiolar bunlar üçündür. Həmin datanı typed array buffer şəklində saxlayır arxa planda. Onu istəyirsən gəl götürək də gözlə. Bir dəqiqə gözlə. Həmin array buffer-ı bayaq götürdük də string blob-un nədir? Array buffer idi metodun adı. Deməli bunun buffer-ı buydu. Buffer-ı dedik ki birbaşa oxuya bilmirik. Gəlin nəsə view olsun. View da bu array-lərdən biridir hansısa. In 8 array və ya bu da yaratsam view bərabər də new view int 8 array. Bu buffer-ı həmin o şeyə versəm, console.log view eləsəm bunu yaddaşda saxlamağı belə bayatlar şəklində saxlamaq. 72 nədir? 72 H hərfidir. String from char code 72. 72 H hərfidir. 101 nədir? E hərfidir. Yəni hello world prosto baytlar şəklində bu da saxlayır. 13 tane bayt var. Hərəsi də hello world'un bir hərfidir. Daha böyük fayl olsaydı, onun içində daha çox bayt olacaqdı. Hərəsi də onun bir karakteri olacaqdı. Belə. Demək, yadınızdadırsa bizdə bizim input deyə bir təqimiz var idi. Demək, bizim inputumuz var. Inputun type-ı file-dır. Bunun da ID-sini verdik, götürdük oradan. Bizim belə bir inputumuz var. Input'u hər hansı bir file-ı seçsəm, misal üçün bu ev tapışırığını seçdim. Bunu həmin o input'un içərisindən götürmək lazımdır. Onu götürmək istəsək, nə edirik? Bütün inputların change event olur da change eventine qulaq assaq. Add event listener. Add event listener. Buraya yazırıq change eventi. Eventin targeti nədir? Onsuz da input özüdür. Eventin targeti. İndi burada bir dənə fayl seçək. Bu faylı seçsək. Bu adi inputdur. Ama gerek bunu console logo. Console dir eləyədim. Bunda daha mantıqlı görsənərdir. Belə. File input budur. Deməli file inputu change file inputun üzərində files deyə bir property olur. Files deyə bir property olur. Files file listi, file list array deyil, array like objecti. Yəni üzərinə iterate eləmək olur amma obyekti də ən axırı. File listin içərisində də file tipində obyektlər ola bilər. Bu nəyə görə array idi? Çünki biz bəzən multiple elementlər seçməli ola bilərik də. Hal-hazırda bax seçsəm mənə ikincini seçməyə qoymur, bir dənə seçirəm. Amma əgər input-un üzərinə multiple qoysaz, input-un üzərinə multiple attribute-un qoysaz, onda bir neçə dənəsini seçə bilirsiniz. Bir neçə dənəsini seçəndə də hamısı yenə həmin o input-un üzərindəki file listə əlavə olunur. Burada 4 dənə input var. Deməli, buradakı file type-ına baxaq. MDN file. File-da həmin blob kimi şeyin bir hissəsidir. Browserin bir hissəsidir. Yəni, JavaScript-in deyil. Array buffer JavaScript-in deyil, amma file-la blob browserin şeyidir, API-dir. File özü blobu extend edir. Object-oriented-dən inheritance yadınızdadır. Blob extend edir. Yəni, fail əslində blobdur. Sadəcə, deyəsən,
Bir dana, ha bir dana əlavə şey olmalıdır bunun property'si. Bu da last modified tarixidir. Blob kimi fayl da yaratmaq istəsəz, yəni belə deyib. Fayl daha çox istifadə olunur. Amma bəzi hallarda blob da gəlir, data fayl da gəlir. Onu təqdim. Ha, fayl. Faylı özünüz de belə yarada bilərsiniz. Yani öz konstruktoru ilə yaradılış şəkli blobla eynidir. Yani buna da bir dənə nəsə array verirsən, bunun mime type-ını qeyd edirsən, bu text deyil, image deyil, yoxsa nədir. Amma çox vaxtı biz hazır fayllarla işləyirik deyə, onun bütün property'ləri içindəki blobudur, nə bilim, type-ı da zəndir. Əməliyyat sistemi özü verir də bizə. Nəysə, bunu multiple yığışdırıram, bir dənə fayl olsun, bir noxsaq bəsdir. Files 0. Həmin sıfırıncı fayl götürək, onsuz da bir dənə fayl seçmək olur. Bu fayla baxsaq, bu faylın size var, type'ı var. Last modified de əməliyyat sistemini alıb. Bunun prototype'ı file'dir. Onun da prototype'ı blob'dur. Onun da prototype'ı blob'dur. Blob'un da üstünde yine bayağı ki array buffer dediğimiz şey var. Yani bunun content'i hemen array buffer'da saxlanılıb. Yani ben bu bayağı ki bir de gözlüyüm. Bunu daha səliqəli bir şekilde yazaq. Beraber de event target files. Structuring yazdığımızda. Hemen failin array buffer'ını götürsək yine bayağı keçim üstünde. Səkkiz array buna buffer versək, sonra da buna console log eləsək. Baxsaq bizim homework'ümüz içinde 67.245 tane byte olan bir tane array buffer'dı sadece. Bunların da hamısına bir baxmaq istəsəz belə. Faylı nəsə corrupt eləmək istəsəz, byte'lardan hansısa dəyişsəz, yəqin ki dəyişəcək, amma yoxlamamışım. Aha. Belə. Dedik ki, bu fayl özü də bir blobdur. Bu blobu bayaqçı kimi hər hansı bir URL-ə çevirə bilərik. Ya file reader istifadə edib bunu base 64 decode eləyə bilərik, ya da ki, bundan object URL düzəldə bilərik bayaqçı kimi. Misal üçün, mən istəyirəm indi faylı seçəndə bir dənə image tag olsun, image deyə şəkil seçmişəm. Şəkil gəlsin, həmin image tagına düşsün. İmiş tagin sorusunu atışın. Bunun sorusuna işine yazmırıq. Altına yazırıq ki, burada sizin şəkilliyiniz ola bilərdi. Belə bir şey. İndi gəlin bu faylı seçək. Bayaq ki kimi bundan bir dənə URL düzəldək. ID bərabərdir. Image. Const image beraber de document get element by id image. Bunu ne elemeliyiz? Biz çevirmeliyiz object URL. Beraber de URL create object URL. Bayağı blogda elədiyimiz kimi bu faylı da ona verebiliriz. Sonra bu image'in sorusuna bu object URL'ı verebiliriz. Ben görək necə bir şey lazım. Bir dəfə şəkil seçək. Ardında baş şəkli bu şəkili resmi istəmirəm. İnternetdən bir dənə şəkil yükləyək. Doctor Strange seçəyinə. Desktop'a bunu seçdik. Belə. Bu da belə oldu. Həmin faylı götürdük şeydən, input'dan. Sonra onu object URL'a çevirdik. Özür, həmin blobun URL'dir. Belə. Bir dənə, demək create object URL eləmək daha rahatdır.
Yani o bayağı ki base 64 dekod element kodu biraz uzundu da. Create object URL element daha rahattı. Ama bunun bir tane şey var ki ne, dikkat nazar almalı olduğumuz bir şey var ki object URL yaradığında browser hemen file'a uygun URL yaradır ve o URL yaddaşdakı bu bloba refer edir. Yani bu URL mövcud olduqca bu fayl da yaddaşdan silinməyəcək. Yəni memory tutub saxlayıb orada array buffer var, o yaddaşdan silinməyəcək. Ona görə həmişə bu URL-i istifadə edib qutarandan sonra bunu normalda revoke edirlər. Revoke object URL. Yəni bu invalidate edirsən, nə silirsən bu URL-i, artıq o yaddaşdakı buffer-ə şey saxlamır, referens saxlamır. Əgər saxlasa o yaddaş həmişə orada qalır. Yəni silinmir də yəni. Rol yaddaşında Kompüterin yaddaşında. Ama bunu hemen dəqiqə revoke edemirlər. Çünkü istifadə edib qutarandan sonra revoke edirsən ki, artık bu yerə lazım deyil de. Hemen dəqiqə revoke edersen re yeri yoktur. Çünkü şəklə baxmaq istəyir, adam yükləmək istəyir və s. Anladım. Aha. Failin putlarda mən misal üçün istəyirəm ancaq şəkil seçilsin. Şəkil seçilsin. Misal üçün bu PDF göstərməsin burada. Failin putlarının üzerinde accept diye bir atribut olup accept'te neyin fayların mime type'ını yazsanız misal için image jpeg bir olmalıydı səhv eləmirəmsə bundan çok şekiller gösterir hemen o şeyler gösterir düzdür buradan değişmek olur onu tezden all files hamısına bakabilirsen ama birinci asanda ancak şekilleri göstermeyi istəyirsinizsə burada image hansı type accept edirsiniz, onu Evet. yazırsınız. Avtomatik yüklü derken. Bir de nerede baktım diye bir yolda açabilmediği şeylerin diye Ha, açalım önünde işte. Oje browser özelliği ben biz şeyler. Sonra ne diyelim? Demek bu accept atributu prosta karşısına alınır. Yani bayağı göstereyim kimi. Buradan seçip PDF de seçebilirim. Eğer istəyirsinizsə adam sırf şəkil seçsin. Onda gerek onu JavaScript eləyəsiniz. JavaScript'de bunun file'ın type'ı var ya da bayağı burada. Buna baksanız bunun özünüzə bir yarada bilərsiniz ki, yaradılan fayl ancak bu tipte olabilir. Onun bunun tipi ondan fərqli edilsə icazə verin. Belə. Bunu revoke eləməyə ihtiyacı yoxdur. Bundan əlavə sizlə Canvas hakkında danışmışıq ama göstermemişik heç vaxt Canvas'ı. Burada çok danışmayacağım. Prosto yüngül bari tez bazar göstereceğim. Hem de bu faildan yala geldi diye göstermek istedim. Bir tarafı yala geldi diye. Şimdi bu image'i silim burada. İmeci silim burada. Canvas elementi yaratacağım. Canvas elementi AD HTML elementdir. Buna style verə bilərəm. Buna style verə bilərəm. Misal üçün canvası seçək. Buna width verək. Nə bilim, 400 piksel. Height verək. 400 piksel. Məsələn, border 1 piksel. Dashed black. Ben de ayrı verir. Canvas element. Neyse. Böyle bir şey. Canvas elementi böyle bir şeydi. Canvas elementi
şəkil çəkmək üçün istifadə olunur və ya şəklin üstündə nəsə eləməkdir. Misal üçün, Paint-ə oxşar bir app yazmaq istəyirsə, Paint klonu, orada Canvas-dan istifadə edəcəksiniz. Canvas-ın, gəlin birinci bunu seçək, bu sizə burada qalsın. Bunu silirəm buradan. Bu imzi də silirəm. Canvas-ı seçək buradan. Document Get Element Paraydı. Canvas Element. Canvas'ın kontekstleri olur. Yəni, hansı kontekstdə şəkil çəkmək istəyir? Bu ola bilər 2D və ya 3D. Baxaq Canvas kontekstlərinə. Ən çox istifadə olunan misal üçün 2D-dir. Bu ancaq 2D şəkil çəkmək üçündür. Həmin Canvas üçün ancaq 2D şəkil çəkirsiniz. Yəni, 3D-yə keçmək istəsəz, nə bilim, oyun zat yazmaq istəsəz, onda WebGL kontekstini istifadə edirlər. WebGL konteksti birbaşa sizin kompüterinin grafik kartını istifadə edir. Ona görə də oyun zad yazanda çox vaxt həmin Canvas'ın WebGL kontekstindən istifadə edirlər. Amma ki, çox çətin bir şeydir. Yəni, adi bir dənə kubik yazıb onu fırlatmaq üçün hadisə 200-300 sətir kod yazmaq lazımdır. Çünki bütün koordinatları yazırsan, sonra onu fırlatmaq lazım. Olur. 3. Olur. Unreal Engine şeyi. Yani web'də düzəldəndə WebGL-dən istifadə edirlər. Web'də oyun düzəltmək istəsə WebGL-dən istifadə edirlər. Modelləri də adı düzdür. Şeydə yaratmırlar. Yəni kodla bir-bir model yaratmaq çətin məsələdir. Modeli çox vaxtı yaradırlar hansısa nə Blender-də, Max-da, Zap-da sonra gətirib import edirlər şeyin içinə. Maraqlı olsa WebGL, 3JS deyə bir library var. 3JS. 3JS sırf həmin o WebGL üzərində qurulub, daha rahat eləmək üçün, yəni bir şey üçün 100 sətir kod yazmışsan. Burada da nümunələr var, kimlər düzəldib, baxa bilərsiniz. Mən sizə 2D kontekstini göstərəcəm. Canvas üstündə şəkil çəkmək üçün ancaq onun kontekstini işlədirik. Yəni bu Canvas elementini istifadə eləmirik. Yazacağım bura kontekst, salam. Salam. Deməli, şəkil çəkmək istəsəz, bu konteksti istifadə edə bilərsiniz. Şəkil çəkmək üçün də çoxlu metodlar var. Mən indi ama şəkil çəkməyəcəm yəqin ki, sizə kontekst, vega, canvas, draw image, bunu göstərmək istəyirəm. Canvasın üstündə şəkil çəkmək istəyiriz. Yəni, belə deyim, fayl olaraq şəkli götürüb Canvas üstünə qoymaq istəyirsinizsə, həmin kontekstin üstündə draw image deyə bir şey var. Draw image-nə parametr götürür. Image-in özü. Image-in özü nədir? Image bitmap, video frame, canvas element və element draw into the context. Bu, məncə həm fayllara verməyələr yoxlayar. Example. TX, TY nədir? Vega, TX, TY, 0, 0. İndi burada kontekst, yəni kontekst draw image desəm, kontekst draw image, bura file versək, 0-0, buradan çəksin, dən görə işləyəcək mi? Fail to execute, and the value is not type CSS.
Okay. Bunun bize bu failin URL lazım da. Image beraber bir new image. Image'in source'una image elementini özünü istiyor bu. Image'in source'una ne verir? URL URL create object URL hemen file'ı. Sonra bu imajı ora versen işte herhalde ben yokluyam. Çünkü üstünden toplamış. Create object URL. Draw image 0-0. Burada neyse yazdım. Destination source image. This is this month. Download all number. Bu vize hattına kadar idi 404. Ha. Neyse, demek bu imajı, file input'undan götürdüğümüz imajı Canvas'ın üzerine şey çektik. Canvas'ın üzerine çekende bir müsbət, yani neye göre lazımdır? Ola bilər o şəklin üstündə dəyişiklik eləmək istəyirik. Məsələn, filtr ərzaqları, Instagramdan siz şəkil paylaşırsınız, onu filtr eləmək istəyirsiniz. Fərqli filtr ərzaqları eləmək istəyirsiniz. Ya şəklin üstündə tekst yazmaq lazımdır. Şey kimi, name generator var idi. Bunun kimi, məsələn, şəkili seçirsən, şəkil düşür ora, sonra bunun üstündə tekst yazmaq lazımdır. Teksti ora bura dəyişdirmək və s. Canvas'da bun, yani o vaxt lazım olur ki Canvas'ın işte ne hansı imajı put eləyək. İndi deyək. Bəli. Burada təzə imaj yaratdım. İmaj bildiyin o HTML imaj elementidir. Bunda source'un set eləyəndən sonra gözləməlisən ki o şəkil yüklənsin. Onload eventində eləməlisən onu. İstərsən bura bir dənə də add event və sınır onload yazarıq. Eyni şey. Elə gözləm. Add event və sınır. Load. Eyni şey. Hə, load yazmış. Yəni gözləməli yüklənsin, qutarsın, sonra o şəkli götürüb Canvas'a yükləyək də. Çünki bu Canvas'dır o image ancaq bu image elementini özün götürür. Elə bildim birbaşa faili vermək olduğuna olmuyormuş. Gəlir imaj yaradıb onu verilsin. Aha, indi belə eləyək. Bu kontekstdə get həmin Canvas'ın kontekstində get image data deyə bir metod var. O biz dediyimiz
pikseldeki şəklin datasını verir. Sağ olsun, buna deyək, nə bilim, 100-cü piksel, 100-cü piksel. Fail to execute on camera arguments required button to onlar. Get image datanın dokumentasiyasına baxın deyəcəm. Canvas get image data. Getimizde de anlamı mesela bir şey bile tamam. Demek hemen Canvas'da olan imajın istediğimiz yerindeki datasını götürebiliriz. Həmin get image data ilə deyelim ki 10-cu yerdən 20 yani x 10-dur, y 20-dir. Bu qalan 80-80-də bunun vizi ilə hardadır. Həmin hissədən qədər image götürmək istəyirəm. Bu mənə data deyə bir şey verir. Data həmin o seçdiyim hissə var. Bir dənə bu datanın tipinə fikir verin. Bayaqki o typed array-lər var idi, onlardan da 8 biti clamped array-di. 8 bitlik nə deməkdir? Yəni 0-dan 255 arasındadır. Bu data array-nin içindəkilər həmin piksellərdə olan rənglərdir. Yəni rənglərdən olur RGB, yəni 0-dan 255 arasında olur da. Burada deməli belə eləyək. Buradan 1-1 seçsəm nə olacaq? 1 piksel, 1 piksel. Mesela burada hemen x'i 10, y'i 20 olan yerden 1 piksel götürdüm. 1 pikselde bir tane bu data var. R'dı, RGB, bu axırıncı bilmirəm nedir. Bunlar RGB'dir. Hemen pikselde olan renklerdir. Şəklin üstüne herhangi bir filtre apply eləmək istəsəniz, şəklin içindeki bütün pikseller üzerinden geçmek lazımdır. Qalanı da piksellere ne eləmək istəyirsiniz ona qalır. Onun alqoritmi var. Misal üçün şəkli grayscale apply eləmək istəyirsiniz, yəni alqarı eləmək istəyirsiniz, o pikselləri nəyəsə vururlar. Onların image processing-in öz alqoritmləri var. Ona detallı baxmaq lazımdır. Və ya nə bilim, biraz brightness artırmaq istəyirsənsə nəyəsə vurursan RGB-ni, nə bilim, kontrastı artırmaq istəyirsənsə onu nəyəsə vurursan, üstünə gəlirsən, belə şeylər. Sırf həmin o pikseldəki RGB value ilə anlaşılır. Demək istəyir ki, bu rənglər, yəni sRGB ilə şey olunub. Buradakı S-i bilmirəm o nədir. RGB-ni hamımız bilir, yəni S-i bilmirəm. Color space, sRGB nədir? Standart red, green, blue. Space, color, Bilmirəm nə aldım. Bunlardan üçü RGB deyil, dördüncü bilmirəm. Bu da nədir? Unsigned integer-dir. Bunun da özünün array buffer-ı var. Həmin hissəyə nəsə put eləmək istəsəz, put image data var. Daha sonra put image data, bir dəqiqə. Ya həmin hissəni nəsə dəyişmək istəsəz, put image data-nın işlədilər. Məsələn, bunu çox detallı bilirəm. Dəyişəndən sonra deyək ki, şəkli kanvasa apply elədiniz, onun üstündə nəsə başını oynatırsınız hər pikselin üstündən, sonra o şəkli istəyirsiniz, çevirəsiniz, işləyəsiniz də, download eləsiniz, dəyişilmiş şəkli. Misal üçün, gəlin bura bir dənə knopka qoyaq. Button. Download. Ne bileyim, image. Bayaq dediyimiz kimi, deyək ki,
Həmin saatdan isə mim düzəldirsiniz, çəkilsin tekstə yazırsınız, sonra noktadan basanda onu işlemek lazım. Donut button. Donut button'ı seçerek document getirin noktadaki donut button. Download button event listener click. Context. Canvas to block. Bunun için bu canvasın üstündeki to blob funksiyasını çağırır. To blob. Həmin şəkli bloba çevirir, bizə verir. Function blob. Blobu console log eləsək. Görək nə çıxacaq buradan. Bunu geri şəkli elədik. Buranı nəsə dəyişdi elədik. Donut adı basanda bizə blob verir həmin şəkli. Blobu da yenə bayaqçı kimi. Link. Document, create, element, A tagi, A'nın download, linkin download'ı beraber de image, C'ye, image, JPEG, sonra linkin href'i beraber de URL, create object URL, hemen blog, sonra da linki click edilir, sonra da linki dondan silirik. Donda yapmamız neyse. Deyək ki, bunu buna canvas'a əlavə elədik. Bunun üstündə dəyişdi elədik. Donda elədik. Həmin şəkildə bu cür yükləyir. Neyse, dəyişdi eləsə, bu cür yükləyir. Belə. Hasilə. Recording in progress. Maraqlı olsun deyə şəklin üstünə tekst əlavə elədim uşaqlar. İndi bir dəqiqə. Mən burada Dr. Strange'in şəklini seçsəm, üstünə yazı da yazılır. Sonra bunu download eləsək. Və download edin, canvasdan imici blob kimi götürürük də. Olsa da qaranlıq zordur canlanır. Sığışmadı deyəm. Font size'ı değişsem bence şey olacak. 30 piksel yok. 18 piksel bırak. Şekli buradan seçer. Olsa da karanlık bir oldu zaman. Biraz da aşağı koyabilirsiniz. Çok aşağı olur. O yüzden ne olursa. Neyse, download image olsa da karanlık zordur canlı. Şəkili biraz düzeltmek için de biraz oynamak lazım orasından burasından. Bəli. Necə? Bir tane alalım. İstəsəz seni bu... Ha. Yaxşı koyu rekabini dəyəlim. Hə dostlar, dediyim kimi Canvas istifadə edib şəklin üstündə istədiyiniz şeyləri edə bilərsiniz. Sonra Canvasdan həmin şəkli blob kimi götürə bilərsiniz. Demək, blob bizə ya hansısa input kimi gəlir, ya da ki biz onu harasa göndərməli oluruq. Misal üçün, ola bilər. Fetch API ilə, yəni harasa request atdınız, oradan da sizə blob gələ bilər.
Oradan sizə blob gəlsə, misal üçün, burada elədiyiniz kimi həmin faylı yükləyə bilərsiniz. Antaq yaradırsınız, downloadunu, həmin blobun yorulunu görürsünüz. Klik edirsiniz, yüklənir. Bir də ola bilər ki, biz həmin blobu, yəni faylı işləmək istəyirik arasa, yəni fayl upload eləmək istəyirik də. Fayl upload eləyəndə də adi Fetch API-nin özündən istifadə edə bilərik. Yox, prosto common bir dənə data type ki, bütün fayllar fayl tipidir. Faylda blobu extend edir. Blobun da içərisində array buffer olur. Array buffer da bayaq danışdığım, yadlaşdırılan fixed size array-dir. Belə. Fetch API biz sizlə işləmişik, amma Fetch API-da heç vaxt sizlə nəsə göndərməmişik, yalnız almışıq nəyisə. İndi açığı göndərməyə bir yeri yoxdur nəyisə, çünki back-end-də hələ başlamamışıq. Back-end-də başlayanda özümüz həm göndərib, həm də back-end-də ala biləcəyik. Amma prosto göstərmək istəyirəm ki, onu necə eləyə bilərik. Bunu saxlayayım, bir dənə burada, bura yazaq. File upload. Burada yazaq, file upload. Download. Bunları comment edirəm. Upload file. Upload button, beraber document, get element my ID, upload button. Bir de file, bayağı file da götürək buradan, file'ı tutalım. Upload button. Upload button'ın klik eləyəndə, pause edirəm. Upload button'a klik eləyəndə faylı deyək ki, arasa göndərməliyik backend-də function belə file input-da dəyişəndə faylı hardasa saxlamaq lazımdır. Change function event buradakı fayl nə idi? Event target files. Event target files. Bu fayl idi. Bu fayl idi. İndi bu faylı hardasa yadda saxlamaq lazımdır. File to upload. Belə qalsın. Fayl yüklənəndə bunu assign eləyək bura. Knopkanı basanda da həmin faylı konsol log eləyək görək nə var. Deməli, faylı seçdik, bastıq bura. Upload bassaq, həmin fayl budur. Həmin o həkim strange-in şəkli. Fetch API-yi işlətmişik. Fetch API-yi. Deyən görüm, fake file upload API-yi var. Fake file upload API. Deməli, fetch ilə hər hansı bir yerə request göndərmək istəyiriksə, həmişə belə yazırıq. Misal üçün, server.com upload. Deyək ki, faylı göndərəcək bu linkə. Belə bir link yoxdur, özümdən yazdım. Fetch-ə heç bir parametr ötürməyəndə, fetch həmin dediyimiz URL-ə get request göndərir. Amma çox vaxtı fayl upload eləmək istəyəndə, ümumiyyətlə, nə isə serverə göndərmək istəyirsə, get request yox, post request-dən istifadə olunur. Post dənədi HTTP metoddur da, get, post, put, delete, bunlar HTTP metodlardır. Onda həmişə fetch-ə ikinci bir parametr verirlər. İkinci parametrdə burada metodu yaza bilərik. Default get-dir, bizə get lazım deyil. Bizə lazımdır post request. Post request. Biz post request göndərəcəyik. Post request, bundan başqa nə var idi? Bundan başqa var headers, misal üçün.
Nə göndərmək istəyirik? Hansı content type-ını göndərmək istəyirik misal üçün? Content type application JSON. Çox vaxtı backend ilə frontend arasında o məlumat mübadiləsi JSON kimi gedir. Yəni frontend JSON göndərir, backend JSON götürür, nəsə başına yazır. Frontend datanı alanda da JSON formatında olur. Amma araya fayl girəndə faylı JSON kimi göndərmək olmur backend-də. Çünki fayl binary datadır. Faylı text formatında göndərmək istəyirsinizsə, onu ya Base64 dekod eləmək lazımdır. Çünki Base64 dekod özü stringdir də textdir. Faylın oxşu Base64 dekod edib göndərə bilərik. Çox uzun olur, həddindən artıq uzun bir string olur o. Ya da ki, faylın özünü elə binary fayl kimi göndərə bilərik. Text kimi göndərmək istəsəz, content type-ın fərqi yoxdur. Əsas olur text olur. Base64 dekod elərini göndər geçsin. Amma faylın özünü binary formatda göndərmək istəyirsiniz. Content type olmalıdır. Multipart form data. Multipart ona görə deyirlər ki, böyük bir file network-də gedəndə çoxlu hissələr ayrılır. Axı, yəni bir hissə kimi getmir də. Müxtəlif hissələr ayrılır. Sonra gedir, o da birləşir. Ona görə multipart deyilir. Və bunun və request-in body-si olur. Biz deməli bu URL-ə göndərmək istəyirik post request. Content type-ı budur. Və request-lə bir yerdə nəsə göndərmək istəyirik backend-də. Request-in body-sində biz deyək ki, bu application JSON olsaydı, biz burada bir dənə JSON stringi göndərə bilərdik. Misal üçün, name, hello. Bu JSON stringi bir content type JSON göndərisi, onu da bu cür göndərə bilərdik. Amma content type başqa bir şey olsa, multipart form data və ya nə bilim, form URL encoded, nəsə fərqli tip olsa, bura başqa bir obyekt göndərmək lazımdır. Browserda bu obyektin adı form datadır. Form data yeməndə bu cür yazılmalıdır, fərqli cür yazılmır. Dəyişən adına istədiyiniz şeyi verə bilərsiniz. Form dataya data əlavə eləmək istəyiriksə, append edirik. Form data. Append. Bura nəsə append edirik. Append deyəndə key value olur. Da necə JSON göndərəndə JSON-un key və value-su olur. Append deyəndə də o cür. Bura yazaq nə bilim, image. İmizin qabağına qoya bilərik həmin faylı, həmin binary formatda göndərə bilərik. Blob da o özü. Misal üçün, başqa bir şey göndərmək istəyəcək, nə bilim. Name, filan kəs. Yəni, nə göndərmək istəyəcək, artıq bu form data kimi göndərməliyik də. Form datanda veririk həmin bu body şeyinə. Bu request bu cür gedir. Post request gedir, content type budur. Request-in body-sində də həmin bu form data gedir. Fetch də bizə promise qaytardığına görə URL-imiz yoxdur, ona görə də bunu network faylı seçdik, upload eləsək server.com. Get on products. Post hanı burada üzərən şəkilləri var idi. Image. Product. Nəsə, gəl buna çağıram. Product'un damlayacağı sonunda tam JSON-a buradıb göndərəndə bunun şəklini də göndərə bilərik inşallah. Bəlkə bu bizə error verməz. Tam mail.
Görev bu bize error verir mi? Upload. 500'ü sınadım. Request'in payload'unu burada bu cür görə bilərsiniz. Amma göstərə bilməndir. Çünki file upload eləmək üçün bir backend yoxdur. Payload bu cür yevir. Yəni, həmin o content type form data multipart form data olanda request bu cür gedir backend-də. Şəkildə həmin o file-da hansısa cür decode olunur, gedir. O backend artıq o file-da nə iş görəcəksə, görəcək. Belə. İndi bu hissəni bağlayıram. Bu hissəni bağlayıram. Keçək. Daha bir button boyaq. Join call. Və bir dənə video boyaq. ID video element media JS. Deməli, siz də dona başlayanda əlavə bondan da danışmışdıq. Bondan da bir iki dənə şeyə baxmışdıq. Local storage, misal üçün, bondun bir hissəsidir, URL və s. Bondun üzərində olan ən əhəmiyyətli obyektlərdən biri də navigatordur. Navigator az yox. Navigator NBM. Navigatordur. Navigator çox vaxtı belə deyək, device haqqında məlumatlar olur. Navigator objektin üstündə misal üçün device memory, device-in nə qədər yaddaşı var. Navigator geolocation. Əgər siz browser-ə icazə vermişsinizsə, orada sizin location-ınızı götürə bilər end user-lıq olaraq. Fərqli bəzi şeylər də var burada. İndi sizə mən göstərmək istəyirəm nəyi. Burada Navigator Media Devices deyə bir şey var. Gəl indi, deyək ki, bura bir dənə button qoymuşam. Deyək ki, Google Meet kimi bir application-dir. Join call verəndə biz videonu, mikrofonu açmaq istəyirik. Birinci baxaq görək, mən burada permission-ları reset edeyim. Local host. Belə, burada permission-ları reset edeyim, səhifəni yeniləyək. Demək, deyək ki, bu button-a klik edəndə, join call button-a, biz deyirik ki, istifadəsindən permission alaq ki, videonu və audionu enable eləsin. Onda həmin navigator obyektindən istifadə edəcək. Yazırıq ki, navigator. Nəyədə onun adı yadından çıxdı? Media Devices. Navigator. Yox, ikisi nə yazdı? Bu, prosto constructorun adıdır deyə bilmişdim. Navigator Media Devices. Burada var Get User Media. Demək, Get User Media istifadəçisi permission-ları istəyir. Amma biz buna əlavə olaraq parametr ötürə bilərik ki, hansı permission-lar lazımdır bizə. Misal üçün, audio. True, video, true. Həm audio permission istəyirəm, həm video permission istəyirəm, ya da birini istəyə bilərəm. Demək, get user media bizə promise qaytarır. Ona görə, əgər istifadəçi qəbul eləsə, yazaq bura function stream. İstifadəçi əgər permissionı qəbul eləsə, həmin bu promise resolve olunacaq. Və bizə bir dənə obyekt verəcək, biz ona stream deyirik, hansı ki, o səsi videonu
götürə bilirik də biz. Əgər icazə verməsə, errora baxacağıq. Error console error. Deməli join call basırıq. Bu bizdən istəyir 2 dənə permission, use your camera bir də mikrofon. İçində blok edəsəm konsola baxsaq, DOM exception permission denied. Bu buradakı error idi. Permissionları reset eləsəm, səhifəni yeniləsəm, indi join call edəndə allow eləsəm ikisində mənim kameramda yandırdı, aranızda mikrofon da açıqdı. Bir də mənə bu stream obyekti nədir? Media stream type-ında bir dənə obyekt verdi. Media streaming. Bayaqçı blobla və s. onlarla çox da əlaqəsi yoxdur. Birbaşa event targeti extend edir bu. Stream obyektinin özünü biz hər hansı bir video elementinə verə bilərik. Misal üçün, bizdə burada video elementi var, HTML video elementi. Keçən dərs audio elementindən işləmişdik də. Videoda eyni cürdür, yəni bunun da öz kontrolları olur və s. Gəl bunun üstünə yazaq controls. Buna da nəsə source verə bilərəm və ya source-unu boş buraxa bilərəm. Həmin bu streami, həmin video elementinin, buraya yazaq video element, həmin video elementinin source-una vermək olar. Daha doğrusu, video elementin source-u string olur həmişə. Oransa URL verməlikdə, image-in source-u necədir, sözür. Ona görə source yox, source object deyə bir property var, ona verir şey, bu streami. İndi açsaq, səhifəni yenilədik. Bunu autoplay eləmək lazımdır məncə. Buna autoplay, səhifəni yeniləsək, join call edəsək. Hə, başladı mən çəkməyə, burada mən göstərim. Belə, eyni cür, misal üçün, təkcə audionu götürmək istəsəz, audionu record eləmək istəsəz, media recorder deyə bir obyekt var, onu da götürüb həmin streami record eləyə bilərsiniz. Misal üçün, gəlin videonu qoyaq qırağa, audionu record eləyək. Kameranışıqı söndür. Əgər, bir dəqiqə, audionu. Əgər video permission alıbsa, o kamera açığı yanırmış orada. Ona görə şeydən narahat olmayın, dayanıb kimsə sizi hack eləsə. Kameranı işlətsə, şey yanır. Yəni, JavaScript ilə işlətsə, kamera açığı yanır. Amma yox, əməliyyat sisteminizə girib sözcə hər şey aksesi varsa, onda bilmək olmaz, kamerasını əkdə yapışdırın. Hə, gəlin deməli götürdük həmin audionu. Bu arada bu stream objektini şəbəkədə göndərmək olar da. Yəni, bir dənə, necə ki, bir video call edirik, bu stream objektidir. Bu stream objektini həm network üzərindən göndərə bilərik. Adi Google Meet necə işləyir o qədər də. Buradan permissionlar istəyir, stream objektini götürür, network üzərindən göndərir, amma bir-birini görüntüsünü alır. Onu da eləyə bilərik. Backend-də çatanda bəlkə bir yerdə onu göstərək. O, biraz daha qəliz texnologiyası. WebRTC deyirlər. Web Real Time Communication. Asıl ki, Real Time Communication. Və o, peer-to-peer olur. Arada çox vaxtı server olur. Server olur, burası başqa şey üçün olur. Yəni, peer-to-peer connection olur. Və ancaq klientlər bir-birinə qoşdurlar həmin video call ərzində. Data serverə gedib, server gəlir. Nəsə, gəlin, buradan indi biz sizlə inəyək. Buradan inəyək. Audionu götürdük, videonu yığışdıraq buradan. Audio element deyib şey yaradaq. Audio element. Bunu autoplay yox, kontrolsunu qoyaq bir nə? Audio. Axırıncı dərs çıxacaq. Hə, 6-cı gün yox,
Avrusu gün, ikinci gün. Bir iki dərsdən ACS keçəndən sonra tətilə çıxırsınız. Bir dərs. Keçəyik, bir keçmək. İki dərs keçirik, sonra gedirsiniz tətilə. Mən də gedirəm. Hə. Bunun bir sinemi yaş. Bildim. Bunu yaşdıraq. Bunun adına start recording qoyuram. Start record. Start recording. Buna da qoyuruq stop recording. Buna da olur stop recording. Start record, stop record. Okay. Buna starta basanda başlamalıyıq record eləməyə həmin medianı. Stopa basanda dayandırmalıyıq. Və record eləyəcəyimiz şey bu stream olacaq bizdə. Meta həmin o medianı record eləmək üçün browserda media recorder deyə bir şey olmalıdır. Recorder, media recorder. Browserda media recorder deyə bir obyekt var. Bunun bir dənə instansını yaratmalıyıq. Gəlin bunu yuxarıda bir yerdə recorder bərabər deyil. New media. Bu qalsın burada. Streaming başlayanda həmin bu stream obyekti ki var. Burada göründüyü kimi. Həmin o stream objektini bu media recorder-ə ötürməliyik. Başlayanda. Buraya yazırıq ki, recorder, bərabər de new media recorder. Həmin bu streami də ona ötürürük. Klik eləyəndə recording-i başlatmaq lazımdır. Və stop eləyəndə də dayandırmaq lazımdır. Onun üçün media recorder-in üzərində həmin o propertilər var. Burada var bizdə start, resume, pause, stop və s. Hələ ki, startla stopu işlədə bilərik. Sağ olsun, startı deyə bilərəm ki, starta time slice deyə bir şey ötürmək olur. Deyirsən ki, bir saniyədən bir yazsın, datanı versin. O datanı bir array-də zadda saxlaya bilərsən. Bir də ona baxaq. Deməli, recorder-ı burada initialize elədik. Yəni, stream başlayanda recorder başladı. Burada recording-i başladırıq. Start. Bura verəm 1 milisaniyə. 1 saniyədən bir yazacaq o şey. Bizə verdiyi dataların aralığı 1 saniyə 1 saniyə olacaq. Qutaranda da recording-i dayandırırım. Stop. Hal-hazırda yuxarıda qırmızı var. Deməli, o başlayıb şey, amma startı bassaq, buraya yazıq, console log, record start, record stop. Startı bassam, record start edir. O hal-hazırda mənim səsimi yazır, amma datanı götürməmişik də, burası yazır, yazır, hadisə yaddaşda saxlayır. Stop eləyəndə də recording stop edir. Aha. İndi nə edə bilərik? Həmin media recorderin üzərindəki eventlərə qulaq asmalıq ki, data nə vaxt götürəcək onu bilək. Media recorderin üzərində data available deyə bir metod var. Bu hər dəfə o time slice ötürmüşdüm buna. Bir saniyədən ötürmüşdüm. Hər dəfə o data update olunduqsa o bir saniyədən bir. O mənə bu event fire olunacaq. Və mənə blob event deyə bir şey verəcək. Blobun içində, blob eventin içində də blob deyə bir data olacaq. Blob. Gəlin bu recorderin üzərində. Add event listener eləyək. Həmin o data available eventindən qulaq asaq. Burada da event. Bu event blob event idi. Dediyim, burada yazılır kimi blob event. Onun üstündə data deyə bir property olur. Event date data properties-ini götürürsün.
İndi baxaq görək nə baş verəcək. Hər dəfə rekord elədirsə, rekordu start eləyəndən sonra hər dəfə rekord olunduqsa bu konsolda qorunasın. Start eləyək. Hal-hazırda mən səsimi yazır. Bax, 6000 byte, 4000 byte, 5000 byte belə yaza-yaza gedir. Bir saniyədən bir nə qədər byte yazsa qədər gedir və bunların hər biri də blobdur. Mən stop eləsəm, qutardı həmin byte-lar. Yazıya yox. Artificial intelligence yox. Səsi yazıb sonra göndərə bilərsiniz. Harasa o proses eləsin, yazıya çevirsin. O oca bir deyiləmiş. Burada bir dənə rey saxlayaq. Burada olsun chunks. Necə? Nəyə? Aha. Bu da batını add event sistemi koymuşam. Rekord edersin. Ha ha. Ya burada start non stop buradadır. Burası aradaki event burada baş verir. Bu media recorder'ı initialize eləyəndən sonra aslında event listener əlavə edir ki, event baş verdikcə gəlsin. Bu işləsin. Ha, bu hər dəfə bu çantları, bu gələn bloklar var. Gəlin bu blokları saxlayaq bir dənə adi Prostoy array-də. Event data. Axırda stop eləyəndə console log eləyək. Stop eləyəndə həmin o audio chunks var. Arrange-nə yadırlar onun bütün hissələri. Console log eləyək görək nə var burada. Start elədik. Hal-hazırda gelir mənim səsimi yazır. Arrange-nə yadır həmin bir saniyədən bir. Bəli, qayıdıram, stop. Arrange-nə yığdım, arrange-nə blokları saxladım. HTML yoxsa JavaScript-də? Aha. Ha, eləyək işte, sənə fəsini. Bu sualı məncə neçin bir dəfə verirsiniz? Bilmiyorum, hər dəfə bir adam verir. Bir eləmədən olur, yəni tezə bazar bir şey eləmək istəyirsən sən. Bu arasındakı fərq olur ki, birinci seç oxunmur, başa düşmürsən. Bu koda baxanda başa düşmürəm, bu start rekord, stop rekord haradan gəldi, başa düşmürəm. O cəhəti pisdir. Amma qalan məncə çox da şey yoxdur. Ya eləyə bilərsən yenə document get element və hansı ki elementin ki ID-si var, browserın global obyekt kimi sənə verir. Həmin ID adı altında, həmin ID onun adı olur. Global dəyişən kimi. İndi baxın. Bu blokları saxladıq biz array-in içində. Bunu gördünüz də, bax start edirəm. Start edirik, hal-hazırda recording gedir. Bunu stop eləsək, bunun içində çoxlu blokları var. Mən istəyirəm ki, bayaqçı kimi o blobu çevirim o objekti URL-dəki bir yerdə qoyasaq, görək, yəni bir görə biləcəyimiz bir şey olsun da. Onda bayaqçı new blob söhbəti yadınızdadır, yazaq ki, audio blob, bərabərdir new blob. Blob nəyə götürürdü? Birinci array götürürdü, array-in içində string də ola bilərdi, array buffer də ola bilərdi. Blob da ola bilərdi. Yəni ki, bu blob array-ni də bura ötürə bilərəm. Və ikinci yerdə də buna type verə bilərik. Type-ı da nədir? Bunu kopyalayıram buradan. Nədirsə bu. Audio, web mod. Audio, web mod. Nədirsə type olur. Bunun daxil type olur. İndi bu adi blobdur bildiyimiz. Buna object URL yaradıb. Oradakı bu audio elementi var idi bizdə. Onun source-una verə bilərik. Sonra da onu play eləyib qulaq asa bilərik. Bura yazaq ki, deməli, bunun source-u bərabərdir. Bura nəsə string link verməliyik. URL, create object URL. Həmin audio blobu veririk buna. O bizə object URL-ini yaradır, verir. İndi record eləməyə başlasaq. Mən biraz danışıram indi ki, səsim çıxsın bura. Məncə bəsdir, çox rekord elədik. Stop-u basa bilərik. Audionun source-u gəldi. Bir dənə problem oldu ki, bunun duration-ı zadı bilinmir. Bir dənə play bassaq, yəqin ki, oxuyacaq.
Bu başka errordur. Bu həmişə favikonla bağlı errordur. Həmişə. Səhifə aslanda browser həmişə favikonu axtarır. Favikon da tabın üstündəki ikonka var. Ama tapmayanda həmişə 404 verir. Belə. Belə yəni rekord eləmək istəsəz, videonu da rekord eləmək istəsəz bu cür eləyəcəksiniz. Rekord eləyib. Rekord eləndən sonra yenə blogdur. Blogu da istədiyiniz kimi bayaq keçişləri göndərə bilərsiniz backend-ə. Ya da... Hə, yox, hə. Yox, şey, permission istəyir də ondan. Yəni, biz burada işlədik bu media device, get user media. Ondan permission istəyir. O adam görsə ki, hə, permission icazə versə, şey eləyəcəksiniz. Hə. Sən neyməlisin? Bir dənə Facebook oxşar bir dənə səhifə cəld, kopyalı işləməni. Login-ə basanda şey açsın, oradan gəlsin ki, bəs səsi. O da okey basın. Sən yönləndir Facebook-a, amma yenə də səs. Nəsə, olan şeydir, başını bıraq. Ondan sonra ged özündən danış. Hərdən üçün böyük gəlmişdir. JavaScript nə biz icazə istəyirik, o verməlidir icazə. İstifadəçi icazə verməsə? Necə? Yox. Ümumiyyətlə, pis məqsədlər üçün istifadə elədiyimiz hər şey olmur, yəni icazə verilmir. Daha pis bir şey eləmək istəyirsənsə, gərək daha ağıllı olasan, ya da daha dəli olasan. Yəni, normalda kimisə hack eləmək üçün cəmaat aylarla research sad aparır. Əməli başda bilir bütün bu şeyləri. Belə ucuz metodlarla çəkim şeyləndir. Bunu download eləmək istəsək də yenə blogdur. A təqincindən qoyaraq download eləyərik faylı. Sonra orada qoyasa bilərik. Onu da istəsəz göstərir. Nəysə, belə. Deməli, uşaqlar, sizə 2 dənə array verin. Array-ləri bu cür müqayisə edirlər. Variantlar da göstərim. True. Yəni, deyil, axırda cavab odur ki, sizdən soruşduq odur ki, konsola nə çıxacaq? True, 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 false, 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 true, false, true. Əsas, siz fokusdan o məsələnin özünə bir iki dəqiqə zat fikirləşin, görün cavab nə ola bilər. Birinci nerede? Onların sizin əkin A, B, C, B, D, A, N, O, B, O, eyni əri etsə, müqayisə edəndə eyni soru verəcək. Fərqli əri edəcək, dərsəndir, post. Bu saytı atacağım sizə. Altında explanationlar da verir. Növbəti suala keçirik. Nəzərə, soruşur ki, konsola nə çıxacaq?
Səhvi keçməmiş şeydən. Deyək, yaxşı anda deyək. Set, bəs nə gəlir datastırıları keçəndən deyər mi? Rus yadından çıxdı. Set adi objektdir. Üstünə nəsə əlavə edə bilirsən, silə bilirsən. Bir də yoxlaya bilirsən ki, orada var mı, yoxsa yoxdur. Bir dənə fərqi odur ki, collection da nəticədə, nəticədə tablamalıdır. Fərqi odur ki, içində olan arxından unique olmalı. Yəni, təkrar olsa təkrar silir də, duplikatlar silir. Budur. Yəni, bir qərqdən baxın, onlar eyni obyektlərdir. Yox, şeydir, şeydir. Aynı obyektlərdir. Bu üstünə gəlmişkən, elə setin özünü də göstərim, sonra seti deməmişəm. Set adi bu cür seti adi bu cür yaradırlar. Deyək ki, set bərabərdir. Set. Bunun adına set qoymayaq ki, qarşılayırsınız. Setin üzərinə həd eləyə bilərsiniz. Çalışın, həd. Bir elədim. Çalışın, ikini əlavə elədim. Yenə biri əlavə eləsəm, daha gözləm dəyişmir. Həmin o Əbil unikliyi saxlayır da. Eyni şeydirsə əlavə eləmir. Bunlar eyni şeydir. Bu obyektlə bu obyekt eynidir. Sən görsün. Baxmaqla görmək arasında fərqlər. Fərqli obyektlər. Biri obyekt içində A bildir, fərqli obyekt içində A bildir. Fərqli obyektlər. Bayağı fərq eləmiyən fərq idi bayağı eləmiyən. Bəs onun ikisi biləndə öbürünün ödəsində oldu. Hə, onlar ikisi. Onların ikisi biləndə öbürünün ödəsində oldu. Belə şey olmaq. Nə oldu falan. Belə şey olmaq. Peki, gözləyim bir daha onu yenə göstərim buradan. Və bu setə əlavə eləsəm, yaşara əlavə edirik. Bir dənə obyekt əlavə edirəm. A1 oldu. İkincisini də əlavə edirəm, yenə A1. Üçüncünü əlavə edirəm, yenə A1. Ya bunlar, bax, A1, A1, A1. Bu obyektlər fərqli-fərqli obyektlərdir. Bunları belə əlavə edəsəydim, bax. Let obje bərabərdir. A1. Məsələ A2 deyirəm buna. Yaşara əlavə edirik. Objeni oldu. Burada nəsə oldu, bax. A1, A1, burada A2 bir dənə buradadır. Başqa yerdə A2. O bir tər A1-dir. İndi bu obujanı yenə əlavə eləmək istəsən. Bu ölçüsü dəyişmir. Çünki əlavə eləmək istədiyim şey yenə həmin obyektdir. Bax, bu obyektdir. Amma bura təzə başqa A2 adında başqa obyekt əlavə eləsən bura. Bu fərqli obyekt artıq. Yəni, siz bayaqki kimi o görünüşü aldanmıyın və içində ABC, bunda da ABC var, onda da ABC var, eyni sıradalarsa o demək deyil ki, bunlar bunda bərabərdir. Referens tiplər müqayisə olunanda həmişə referensinə görə müqayisə olunanda, yəni eyni yerdədirlər, eyni yerə refer edirlər, yoxsa yox, yaddaşda eyni yerə refer edirlər, yoxsa yox. Amma primitiv tiplər, yəni values-nə görə müqayisə olunanda. Bir, birdir, string hello, string hello. Mənə dəkin yazam. Demək, dəqiqə. Gözdə ona aid bir şey göstərəcək. Pop eləmək, pop eləyəndə sənə axırınca elementi qaytarır. Pop olunmuş elementi. Onu nəyəsə bərabər eləsən, ona bərabər olur. Splice eləsən, splice tool qaytarır, bilmirəm nə qaytarır. Deyəsən, sildiyin elementlər qaytarır, splice. Array qaytarır, silinmiş elementlər. Hə, uşaqlar, set var, ha. Seti ya boş yaradıb, sizə bir-bir alabildim. Hə, bir-bir.
Qadaq ki, bunun səhvini bilən hərri verə bilərsiniz belə. Aha, buyur. Bu ad R-idir də bayaq kimi, içində prosto obyektlər. Bu nə əlavə edir? Bir tane obyekti de bu. Bunun üzerinde seta aidiyatı yoktu. Bir dakika gözde. Yani bir obyekte iki tane eyni adlı ki olmadı. Yani ikincinin yazanda birincinin override denir. Yani bu hoca obyektin şeydi. Bu aşağı aidiyatı. Seta aidiyatı yok. Onda farklı obyektlerdirse onda. Bir ad bir neçə adam olabilir. Ha, daha istedim. Bundan sonra bu set birinci parametre de array götürür. Bundan vergül qoyub başqa şey yazsam olur. Setin ikinci parametre olur. Mən bilmiyorum setin ikinci parametre nədir şəxsin. Bir konstruktor kişiləm. Deyil baxıb da set emriyim. Ha, set bizə dənə parametre götürür. O da iterable. Bir dənə parametre götürür. Bir dənə obyektinsin də. Kişənə obyekt var. Onda çünən obyekt öldü, bir dənə obyektin içində. Yo, yo, ancaq çöldəki obyektləri şey deyir, yox. Obyektin içinə baxmır, onun içində var, onu da siz bilincə. Ona baxın. Ancaq çöldəki obyekt. Next, uşaqlar, next. Bir object mutability. Object freeze demiş adam. Ama bu aslında ödemediğim bir şeydi. Bu ona göre. Sual nedir? Konsol logon açmaz. JavaScript çağları hem şey olur. Konsol logon açmaz. Bu Red'in adı Butter Cup olacak yoksa Butter Cup olacak. Butter Cup olacak. Object nöqtə freeze yazsan, user nöqtə fit, onu da freeze eləyəsin. Dərinə istəyirsən, gələ hamısan bir-bir özün dondurur. Baxalım, dəyişmək olur yəni. Sərdəki obyekti dəyişmək olur. Thank you.
Məncə asan. Asan tamam. Dog prototype speak. Hansı bir proprietin sağlığında object birinci öz proprietisine bakır. Form proprietilerine. Orada tapansa prototype'a bakır. Orada tapansa onda prototype'a bakır. Taş tapana göre tapmasın metodu için bir sizin bakır. Function nasıl? Şimdi burada orada çizim sınavıyız. Yani yarınan bu toplum özünde desiyle. Yani sizin özünde bir şey var. Yani speak'i çağıranda onu tanır. Yani öz üstündeki speak prototipini takır onu tanır. Onu takmasaydı gelip prototype'a bakar. Ama onu takmıyor. Yani bu prototype bu burada olmasaydı böyle birbaşa hemen yaranan şeyin üstünde bu metodu var. Prototype'ı mı bilir? Console log page. Var, bunu ben de yapayım ben. Bir an onu yapayım. Bir de bu olmalı. Bir de. Hiç browser'ın bize verdiği metod. Browser değil sanırsa başka yerde. Hiç olmayabilir. Hiç olmayabilir. Hiç browser diyor. JavaScript'te arayıp değil. Short circuit evaluation, short circuit notifications. Bunun bir şansında, mesela şart and mesela. Ne yok ki? Deməli uşaqlar, and nə edir? Or nə edir? İndi bunu burada short circuit evaluation diye bir şey var. Yani birini eləsə, misal üçün sağ tərəfə baxmaq və ya misal üçün and işarəsi olanda and işarəsi olmayan ki, hər iki tərəf true olmalı ki, true belə deyim. Birinci tərəf false olsa, iki tərəfə baxmağa ehtiyac var. Yox. Orada necədir? Birinci tərəf false olsa, iki tərəfə işarəsini ona görə şeydə işlədirlər. Məsəl üçün, true yazsam, ikinci tərəfə console log hello yazsam,
Birinci tərəf true-dursa, birinci tərəf true-dursa, ikinci tərəfə də baxır ki, görürüm ikinci tərəf də true-dumu. Ona görə ki, yəni ikinci tərəfi evaluate eləyir də, console log çıxır. Amma bu false olsa, o bir tərəfə baxmır. Bunu çox vaxtı if-in zadın əvəzinə işlədirlər ki, misal üçün, filan şey end-end filan funksiyanı çağır. If-ə qısa konkret if kimi işlətmək orada bir şey. Buna deyirlər short circuit evaluation. Eyni şeyi oradan da işlətmək olur. Misal üçün, deyək ki, oru nədə işlətmək olar? False olsa, Düzdür. Birinci true olsa, ikinciyə baxmağa ehtiyac yoxdur. Düzdür. Amma birinci false olsa, ikinciyə də baxırsın. Deyək ki, bunu da çox vaxt nə üçün istifadə edirlər? Misal üçün, deyək ki, name bərabər deyil. Gəl belə deyək, const person deyə bir şey yarın. Boş obyekt içində işləyəm. Buraya yazıram ki, name bərabərdir, person nöqtə name, or, anlam. Misal üçün. Bu, burada nə var şey? Person nöqtə name nədir? Notification sayı 1'dir. Burada deyir ki, you have one notification. Axıda sizi hər bunu göstərdir, yoxsa göstərməz. İkinci tərəfi baxmalıdır. Bir dənə həmçinin deməli false. İkinci tərəfi baxmalı baxılacaq. Onun durumuna da qarşıdır. Ondan patient nəsə bir deyilir. Deməli fərqli deyil, yox. False. False isə həmçə bu bir tərəfə baxmalı ehtiyac yox. Elə? Onda bura çıxacaq, you have not one notification false. Notification false. Belə bir şey, notification false. Düzdən göstərir. Çıxacaq şey, you have one notification false, then something else. Belə bir şey çıxacaq. Bu nədir? Mən bunu qıraqda şey edeyim. Bu nədir? Bunun bir eləyətdə. Bir-birdən fərqlidir. Fərqlidir, false-dır. False-dır, end-in kişinin tərəfinə baxmağa ehtiyac yoxdur da, false qaytarır. Burada da tema oldu da, burada çıxacaq ki, you have one notification, notification false. You have one notification false. You have one notification false. Mən səhv edə belə yazmamış. Şərtə başqa cür qoysaydım, necə qoysaq düz olardı? Bərabər isə birə ha. Dəqiqə. Nə şey elədim mən burada? Bərabər isə birə S-i göstərim. Yox. Böyük isə birdən S-i göstəririk. Əks halda göstərmək. Belə olsa düzgün deməz. Yox, düz deyil. Birdən... Deyiləməyəm mən. Törn aynələmə var. Törn aynələmə var.
Ama ki büyük olur. Beraber bir kullanım olur. Beraber bir kullanım da olur. Ağabeyde beraber. Onda da tura çıkardım. Notification 1'ə bərabərdirsə. Əslində bunda yer yoxdur. Ternary deməli lazımdır. Ya boş string göstərməlisən ya da ki şey. Çünki ya true false çıxacaq orada stringin dağına düşəcəyi true false sözü birisidir. Yəni bunun ternary deməli lazımdır. Bu oradan da ya true false çıxır orada ona görə. Nəsə gedincə almışam. Grupa da yazacağım ama artık ben yokam, ona göre ters yoktur. Tamam.